sizə danışırlarsa, tarixdən şəxsiyyətlər danışırlarsa, deməli hələ sizin cəmiyyətinizdir. Eləcə də bu qarlamaların hamısına fikir vermək lazımdır. Çünki bunların heç biri birbaşa o şəxslər yox. O şəxslərin simasında Azərbaycan cəmiyyətinin hələ batır. Başqa bir şey olan bəyəsindir ki, necə varsa? Mənim də fikrim var, yəni bilmələr. Birinci məsələ odur ki, fikirlər, bütün mənbələr bizə gəlib çatmır. Bu, özü də mübahisə yaradan bir fikirdir. İkinci də ki, mən bayaq fikir deyəndə onu demək istəyirəm ki, yəni, real qəhrəmanlar axtarıram mən həmişə. Məsələn, Leyli və Məzlunda mən baxmışam, Məzlun iki ordu dalaşır Leylinin atasının ordusu ilə, Məzlun atasının. Bunlar döyüşürlər, adam durur, məsələn, dua eləyir ki, mənim atam da döyüşdə olursun, o sevgilinin atasının dəstəsi olsun. Yəni, bu nə dərəcədə realdır? Çox belə bəlkə də o dövr üçün ola bilər, maraqlıdır, realdır. İndi mən oxuyanda məsələn gülmək tutur məni, yəni belə. Amma Nəsimini oxuyanda mən Nəsimin dövründə nələr baş verib, o tarixi hadisələri başa düşürəm, insan necə yüksələ bilər, onu öyrənə bilirəm. Füzulidə mən bunu görməmişəm. İndi bəlkə də 10 ildən sonra oxuyanda görəcəm, bəlkə indi görərdim, bilən başa düşürəm, bu da ola bilər, bunu da inkar eləmək olmaz. Amma Azərbaycan ədəbiyyatında həmişə belə bir şey olub ki, səma ilə əlləşmək, göy ilə əlləşmək, yəni adam yerə düşə bilmir, yerdəki problemləri görmür. Başlayır ancaq səma haqqında fikirləşməyə, səmadan yazmağa, yəni belə şeyləri ümumiyyətlə mən başa düşə bilmirəm. Amma qaldı ki, Füzulinin qəzəllərinə, bəli, mən razıyam, poetika olub, estetika olub, amma ədəbiyyata belə yanaşmaq olmaz. Yəni, poetikası yaxşıdır, bu yaxşı şairdir. Yəni, bu anlayışı mən ümumiyyətlə başa düşmürəm. Niyə? Yəni, olsun da poetikası. Poetika yüksək olanda hər şey bitirmi, məsələ düzəlirmi? Yox. Yəni, belə. Siz sizə ədəbiyyatı bir çərçivəyə salırsınız. Məsələn, belə olmalıdır, bu tip yanaşmalıdır. Məsələn, insan orada öz ideal obrazını yarada bilər və ya məsələn, reallığına alaqası olmaya bilər. Yəni, bu tip əsərlər də çoxdur. Sizə ədəbiyyat bir tərəfi olmalıdır, məsələn, belə olmalıdır. Yox, mən bir tərəfli olmalıdır deyiləm, məsələn, subyektiv kimi deyiləm. Ola bilər o, onun qəhrəmanı əslində yaxşı qəhrəmanı, super qəhrəmanı. Sadəcə, mən onu real qəbul eləmədiyimə görə gülür təsir bağışlayır. Məsələn, sizin üçün əsas reallıqdır, mən Nizami Gəncəvi haqqında da bir iki fikir yazdım, ondan sonra da yenə qalmaqanlar yarandı. Təsəvvür edin ki, İskəndərnamə əsərində bir subyekt var. İskəndər gəlir Bərdəyə, Bərdənin də hökmdarı qadındır. O dövrdə yəni təsəvvür edin ki, bir qadın Bərdədə hökmdar, təsəvvür edin yəni bunu. Sonra bu da gətirir onun qarşısına qızıl qabları qoyur İskəndərin qabağına. O qədər dünyaya hökm eləmiş adam qızıl qabları qoyur. Deyirsən buna görə vuruşursan. Yəni bu səhnə nə qədər belə bəsit səhnədir. Yəni təsəvvür eləyin də bu çox gülünc bir şey amildir. Ona görə mən qəbul eləyə bilmirəm də. Amma ola bilsin yaxşı fikirləri olub Nizaminin də Füzulinin də. Amma bu tip fikirlər, bu tip yazılar artıq o ciddiliyə bir kövrə salmış olur. Belə bir şey deyim. Füzuli də Nəsimi də, belə bir bölgə aparmaq istəyirəm. Nəsimi Allah özündə yerdə axtarırdı, Füzuli göydə axtarırdı. Yəni sırf yəni, qadın düşkün deyildi ikisi də. Onun ümumiyyətlə Nəsimi yaracılığı iki mərhələyə bölünür də. Bir gənclik dövrü, bir gənclik dövrdən sonraki dövrü. Hürufli. Hürufli olan. Nəmiyyə qədər. Nəmiyyə, nəmiyyə sonraki. Oran qədər o da bir eşqə məhəbbətdən yazıb. Amma yəni ki, türk şairi Cəmal Süreyyanı oxumuşlarınız olar. Cəmal Süreyya haqqında belə bir fikir var ki, sevgisizliyin də coğrafiyasında sevgidən belə şeir yazmaq məlum dövrə baş qaldırmaq deməkdir, yəni inqilabçı ruh deməkdir. Yəni Füzulinin özü də inqilabçı idi, Nəsimin özü də inqilabçı idi. Yəni hər ikisi öz dövrünə baş qaldırmışdılar. Ən böyük fərqləri nə idi? Sadəcə Nəsimi daha çox üsyankar idi. Bir növ həmin dövrün Çeguarası idi, belə deyək, sosialisti idi, belə bir şey vurğulayaq. Amma sırf o İskəndərə hamilədən müşahibənin göstərməsi, belə bir şey deyim. Onun adi bir epizod kimi göstərməsi biraz, yəni real bir şey axtarırsınızsa, belə bir şey. Bəlkə orada Nizami əslində qadınların cəmiyyətdə önəmli vurğulamaq istəyirdi. Yəni ki, yəni, qadın cəmiyyətdə bir... Yəni mən deyirəm ki, alındıra bilmir. Və siz təsəvvür edin, məsələn, Viktor Hugo da romantik olub. Amma can vaziyanda baxırsan nəsə var. Haradasa adam nə söylənirdi, reallıq təsiri bağışlayır. Amma təsəvvür edin, bərdən hökmdarı qadındır və deyir ki, sən buna görə vuruşsan. Yəni, çox topik görünür. Yəni, romantikanı yazsam bilə, gələk elə yazasan ki, o gülümüz alınmayır da, mən belə fikirləşirəm. O cür bəşəri şair elə bəsit şey yazmaq. Hıcaq, Nəsimin filmində baxmışsan sən. Aha, baxmışam. Tətər, xoşuma gəlir. Nəsimin filmi çox gözaltı demir. Zaten onun senarisindəki Samuqanı yazıb, əsərini də oxumuşam, iki dəfə oxumuşam. Məşəri romanı, çox gözaltı.
Yəni çox yaxşıdır filmdir. Reallıq da sansa, o kinonun özündə də real olmayan çox şey var. Məsələn, orada bir epizod var ki, döyüşə gedirlər, Nəsimi çıxardır taxtadan də qələm deyir ki, bu da mənim silahımdır. Məsələn, o belə baxanda çox gülməli hadisədir. Sənin torpağına gələrlər. Nəsim öz həyatı ilə, öz xarakterlə onu sübut eləmişdi, eləməmişdi. Sübut eləməkdən getmir. Söhbət o, mən epizodu deyirəm ki, yəni sən real olan şey axtarırsan, yəni o qələmlə orada döyüşmək heç nə idi. Mən başa düşürəm, o bir filmdir amma. Mən Füzulinin öz yazdığını deyirəm, Nizaminin öz yazdığını deyirəm. Nəsimin özündə gedəyəndə dini mövzular da var. Və bir dənə söz soruşmaq istəyirəm də sizdən. Bu yaxınlarda bir Alkitlar bundan qabaq Nəsimi yaradıcılığından erməni rədifli bir qəzəl çıxartdı ortalığa. Ona fikrinizi istəyərdim bilir. Bu barədə araşdırma aparmamışım, mən ona görə fikrin konkret olaraq tam deyə bilmərəm. Kim araşdırma aparsa o deyə, ilk araşdırması mövzuydu. Buna hər halda ədəbiyyat şünaslarımız bu haqda danışa bilərdilər. Hansısa ki, konkret olaraq Nəsiminin yaradıcılığına, onun fəlsəfəsinə, baxışlarına bələddirlər, belə deyək, tam olaraq. Yəni, yalnız bunu biləndən sonra, məsələn, bilə bilərsən ki, onun həqiqəti Nəsimi yazıb, yoxsa yox. Yəni, mən şəxs olaraq deyəm, mən bəybə kəsəm fikriniz var bu barədə. Bəncə qızlar danışsın. Yaşı ki. Kimin fikir var? Səyir. Sizin. Məsələn, siz psixologsınız, da mən bildiyim əsas. İndi elə burada danışdıqlarımızdan bir nəticə çıxarda bilərsiniz, Füzuli və Nəsimi haqqında. Məsələn, sizcə onların o psixoloji xarakter, necə dəyərləndirirsiniz? Füzulidən çox da oxumamışam, amma mən fikirləşirəm ki, onun şeirlərində nəsə gizli bir şeylər olur yəni ki, dərinliyinə gedəndə, araşdıranda daha dərinlik vardı yəni. Amma Nəsiminin filmlərində baxmışam və Nəsiminin özünü çox hiss edirəm. Yəni, bir də ki, onun özünü ilahiləşdirməsini daha da çox sevirəm, yəni çox xoşuma gəlir onun fikirləri. Ona görə də mən fikirləşirəm ki, Nəsimi həqiqətən Əsəni özünü ilahiləşdirməyə, insan obrazını ilahiləşdirməyə. Çox xoşdur onu, yəni, sesini. Orada bir dənə səhnə var filmində. Deyir ki, qorxdular insan deməyə, yox bilir. Qorxdular həqiqət deməyə, insanlar insan edirlər. Bu hissəsində mən fikirləşməyəm ki, yəni, sırf onu qadına görə yazırdı. Yəni, orada fikirləşəm ki, yenə də insan obrazını üzə çıxıb. Əslən, mən necə bəymişəyəm, qarşıyam. Belə bir şey var ki, yəni, Füzulinin sinə, yəni, Nəsiminin Füzuliyə nisbətdə, daha doğrusu Füzuli Nəsiminin nisbətdə daha az isyankar demək olmaz idi. Çünki hər ikisinin tutduğu fərqli yollar var idi. Nizami ilə, üzr istəyəm, Füzuli ilə Nəsiminin, yəni, daha doğrusu, əsərlərində göstərmək istədiyi, qəzərlərində göstərmək istədiyi əslində bir növ eyni şeyə gəlir, çıxıçısında bir düşünçarlıq var idi. Ancaq Nəsimi tamam başqa bir yoluna getmişdi. Nəsimi ümumiyyətlə düşünmür ki, mənə qəbul eləməyəcəklər, eynə deyək ki, mənə qəbul edəcəklər və ya eləməyəcəklər düşünmürdü. Füzuli isə tamamən yəni, başqa bir yöndən mövzuya yaxınlaşır. Əslində eyni şeyə deyir və qalır ki, Füzulinin yazdığı əsərə istəməsi, yəni belə götürəndə, bugünkü hal-hazırda da yazıçılar baxanda siz özünüz yazdığınız yəni kitabın təbii ki, millət tərəfindən oxunmasını istəyirsiniz və ondan gəlir əldə edilməsini təbii ki, istəyirsiniz. Nəyə görə bu gəlir istəyirsiniz? Ona görə istəyirsiniz ki, daha da irəliyə getmək üçün. Yəni, bu mütləq şərtdir. Qalır ki, onu sırf pul istəməsi, pul istəmək deməkdir, sırf pul deyildir ki, yəni, pul gəlsin mənə deyildir. Sadəcə olaraq, onun bir növ orada rüşvət roluqdan danışırdı. Yəni, əsərlərində rüşvət roluğu göstərirdi. Yəni, bir növ ona ayrılan pulun da ona verilməməsinin səbəbini də elə özbaşınalığı ortaya çıxardırdı, özbaşınalığı göstərirdi. İkinci tamamlandı sözü? Tamamladı, yəni. Hər iki bu qədər. Proporsiyonlu olur. Sonra deyəcəklər ki, qadınlara söz haqqı verilmir. Qadınlara söz haqqı verilmir. Səhər və fikrinə bildirməz. Məsələn, konkret olaraq bir yəndən olur. Nəsimin filmində məsələn, bəyimirsən? Səhər və onsuz da son dövrlərə, hamıza qorunmadırlar, qadır.
Sağ ol. Leyla və Məcnun əsərində sırf yəni siz niyə o şey görürsünüz ki, sırf heyvanlarla yaşamaq belə. Onu yəni bir növ onun yaşadığı əzabları göstərməyə çalışır əslində. Mən sizə bir söz deyim. Gəlin müqayisə edək. Şərqdə yazılan Leyla və Məcnun və qərbdə yazılan Romeo və Juliet. İki də romantik əsərdir. Baxın, Romeo nə edir? Romeo durmaq, dırmaşır Juliet'in evinə və girir onun evinə. Başa düşürsünüz? Eyvana dırmaşır və onun evinə girir. Bu Romeo'dur. Amma Məcnun nə edir? Məcnun gedir səhraya və başlayır heyvanlarla, nə bilim, onunla söhbət edir və yaxud bizim dastanlarımızda bu səhnələr var, bu faciəvi insanların, belə dəhşət romantik, həyatda özünü tapmayan insanların yaranmasına səbəb olur. Baxın, mən sizə nümunələr deyim. Əsli və Kərəmdə Kərəm gedir əslinin yerini koldan soruşur və yaxud Dədə Qorqud dastanında Qazan xan gedir dərdini itə danışır, suya danışır. Yəni, təsəvvür edin, bir elin sərkərdəsi. Və yaxud Koroğlu dastanına fikir verin. Adam qılıncı çəkir, 200 nəfəri öldürür, sonra hiss edir ki, yorulur və başlayır sazanlı sinəsinə, nə bilim, şeir oxuyur, nə bilim oxuyur. Yəni, bu qədər absurd obrazlar, yəni, nə qədər romantik olur olsun, bir az isə olmasa orada bir reallıq çələngi olmalıdır da, bir rəng qatmalı sanki bunun harasısa bir reallığı var. Bu qədər romantik anın son həddi dəhşət. Və bir sözümü deyim, biz, qoy bir fikrimi tamamlayayım, biz dedik fizioli ilahi şəxslərin, nə bilim, insanın ilahiləşdirilməsini, ümumiyyətlə insanı ilahiləşdirmək olmaz. Çünki insanı ilahiləşdirəndə o bütlər çevrilir və bütlər başlayır qurbanlar tələb eləmək. Yəni, insanı niyə ilahiləşdirilməlisən ki? Yəni, bu fikir də mənə çatmır. Və bu suala cavab axtarım, yəni bunu söz kimi sadəcə deməyə düşünmürəm. Cavab axtarım ki, yəni insanı niyə ilahiləşdirmək lazımdır ki? Gəl, birinci bir şeyə ayıraq. Müasir dövrümüzdə, əgər yəni bu günləri bizim cəmiyyətimizdə, əgər oturub bu fikirləri sadəcə yazanda, yəni tutalım, məhəbbətlə bağlı yazanda, məsələn, deyirsən, Romeo Juliet'dan, Romeo getdi, girdi onun evinə və s. Məsələn, bu səhnəni yazsan, elə indicə, məsələn, Facebookda bir xeyli adam çıxacaq deyir, sən əxlaqsızlığı təbliğ edirsən. İndi nəzərə al ki, bu 14-cü əsrdə, 15-ci əsrdə bu bunu yazsaydı, özə şəriət dövlətinin ərazisində. Bu neynəsin? Bu deməlidir ki, yəni dəli olub gedib ağaçla söhbət edir, amma başqa